Yine hayallarım gelir uzağa, müqəddəs məkana, doğma ocağa. Gələndə dönürəm körpə uşağa, darıxıb gəlmişəm ata ocağa. Bu evdə tarixdir hər kərpic, hər daş. Anamın laylası əbədi yaddaş. Bu evdə böyüyüb hər bacı, qardaş. Yaman kövrəlmişəm ata ocağa. Başqa bir dünyaya düşürəm hərdən. Durub danışdıqca ötən illərdən. Ev eşik, ailə olsa da, nədən mən sənə dönmüşəm ata ocağa. Bəlkə də ən böyük bir günah olar, sahib çıxmasalar yurda oğullar. İnciyib qayıdar müqəddəs ruhlar, deməsin sönmüşəm ata ocağa. Demirəm ki, saraydı ya imarət, hər necədir ürəyimdir o həyat. Uzaq xəyallara daldı səlamət, səni düşünürəm ata ocağa. Səni düşünürəm ata ocağa.